Ülker filminin çəkilişlərində gözlənilməz və təhlükəli vəziyyət yaranıb. Belə ki, çəkilişlərdə istifadə edilən canavar filmdə rol alan aktrisa Röya Paşayevaya hücum edib. Global Net xəbər verir ki, bu haqda moderator Azza filmin layihə rəhbəri və prodüseri Faiq Nağıyev məlumat verib. Ülker bədii filminin ssenari müəllifi Yeganə Kərimzadədir. O, bizə Fərman Kərimzadənin yadigarıdır. Film həyatda baş vermiş real hadisələr əsasında lentə alınır. Layihə rəhbəri və baş prodüseri mənəm, quruluşçu rejissoru Xəyalə Meydanovadır. Aktyorlarla işləyən əməkdar artist Rövşən Kərimduxdur. Filmdə Rövşən Kərimdux, İlham Əhsədov, Məhbubə Mirpaşaqızı, Tahir İsmailov, Mahir Mirişli, Mətləb Abdullayev və s. sənətçilər çəkilib. Bu filmdə ilk dəfə olaraq vəhşi canavarla aktrisa yarım metrdən az olan məsafədə üz-üzə qaldılar. Çox maraqlı bir sujet xətti var. Dram tragediya janrındadır. Çəkiliş vaxtı canavar az qaldı aktrisanı parçalasın. Əslində canavar əhəlləşdirilmişdi və insanlar arasında olduğundan onlara hücum etməməli idi. Səsküy, qışqır-bağır salandan sonra canavar qaçdı. Qaçıb xızının meşələrinə girdi. 2 gün keçəndən sonra kənd sakinləri həmin canavarı telefonla çəkib videonu bizə göndərmişlər. Bu da sosial şəbəkələrdə marağa səbəb olmuşdu, deyə Faiq Nağıyev bildirib. Hücuma məruz qalan Röya Paşayeva da saytımıza danışıb. Filmin çəkilişləri çox maraqlı keçdi. Ən maraqlı və yadda qalan o idi ki, mən ayaq yalın əl tutmağa belə çətinlik çəkdiyim sıldırım qayaya qalxmalı oldum. Gərgin çəkilişdən sonra o dağa qalxmaq çox ağır idi. Mənim heç bir təhlükəsiz kəmərim yox idi, çünki çəkiliş dronla aparılırdı. Mən çətinliklə də olsa qayalığın tam zirvəsinə qalxdım, amma əsl sürpriz zirvədə, qayanın lap başında məni gözləyən canavar idi. Mən həyatda canlı canavar görməmişdim. O ki, qalsın, yaxın məsafədən onunla göz-gözə dayanım. Canavar mənə hücum etmək istəyəndə bir anlıq geriyə çönüb baxdım və sıldırım qayanın zirvəsində olduğumu gördüm. Əlbəttə ki, çox qorxdum. Qışqırıq səsləri canavarı hürkütdü, deyə aktrisa bildirib.